Salam aleykum dostlar. Ramazan ayında hoş gördük sizleri. Ümid edirəm ki, siz de benim kimi oruç tutmuşsunuz. Çünkü Ramazanda kim oruç tutarsa, o sağlam qalar. Oruç tutduqda biz güclü ve iradeli olabilirik. Özümüzü ele alabilirik ve hirslenmirik. Səbirli olmağı öğrenirik. Zərərli vərdişlərdən qurtula bilirik. Onu da qeyd edim ki, Ramazan ayında cənnətin bütün qapıları açılır. Cəhənnəmin qapıları isə bağlanır. Zalim şeytan zəncirlənir. Dostlar, bugün sizə orucul ikən həm böyüklərin, həm kiçiklərin diqqət etməli olduğu vacib qaydalar haqqında danışmaq istəyirəm. Oruç tutarkən özümüzü səbirli aparmalı, davadalaş etməməliyik. Küsülü olduğumuz insanlarla barışmalı, küsülü qalmamalıyıq. Pis işlər görməməli, pis sözlər söyləməməliyik. Dilimizi yalandan qorumalı, bir-birimizlə daha mehriban olmalıyıq. Dostlar, bir müddət oruç tutduqda, yeyib içmədikdə ətrafımızdakı kasıbları, yoxsulları daha yaxşı başa düşüb, həqiqi açlığın nə olduğunu anlayırıq. Elə deyilmi? Yəqin ki, indi düşünürsünüz. Həm oruç tutmalıdır, uca Allah balaca uşaqlara, ahıl qocalara, səfərdə olanlara və xəstələrə oruç tutmamağa icazə verib. Bəs oruç tutsaq Allah bizə nə verər? Bax, bu sualın cavabını növbəti videolarımızda izləməyi unutmayın. Hələli dostlar, inşallah görüşərik. Ramazan ayınız bərəkətli olsun.